başına qırılacaq yumurta. Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə özəllərimizlə YouTube kanalında yepyeni bir video çəkməyə çalışacağıq. Belə ki, biz... Bəs mən unutdu yəni. Özür istəyirəm. Bu arada qonağımız var, qonağımız adlı sanlı. Dadlı, duzlu, şanlı, şöhrətli, sözlü, söhbətli, xanım, xatın, həm rəfiqəm, həm iş yoldaşım olan və xarici dövlətlərdə bir neçə dəfə sərgilərə qatılıb da qalib olan xanım qonağımız Aygün Əsəd qızıdır qarşımızda. Bəli, bəli. Çox sağ ol, təqdimata görə təşəkkür edirəm, könül. Deməli, keçək yarışmamıza. Qısa bir anons gedək. Kimisə başına qırılacaq yumurta. Bizim belə bir şəkillərimiz var. Siz istəsəz başqa bir şəkillərdən də istifadə edə bilərsiniz. Yəni, biz bu şəkillərin hamısına adlarını yazmışıq. Qərar vermədiyimiz üçün hansını çəkək, hamısı bir-birindən gözəldir. Və... Və biz bu qutuya, biz bu şişəli qaba əlavə eləmişik. Burdan birini seçəcəyik həmkarın könlündən. Qərar verəcək ki, biz hansı şəkli çəkək. Kim udursa, bizim burada cəzalarımız var. Başda yumurta qırmaq. Əminəm ki, məndə olmadı yəqin ki. Və? Və digər cəza növlərimiz var. Və ya ki, makyaj ləvazimatlarımız var gördüyünüz kimi. Biz uduzan şəxsi, udan şəxs. Gözünü bağlayaraq makyaj eləyəcək. Bəli, düz eşitdiniz. İndi necə makyaj olacaq onu siz görəcəksiniz. Biz hələ bilmirik. Və sonda bu şəkildə Aygün tacımız var. Yəni Sezarın tacıdır. Sənin kimi çana bağlamamışam. Çünki tacımı əminəm ki, öz başıma qoyacaq. İnşallah onu sonda qərar verək. Özgüvənin bu qədər. Aygün, indi hazırsansa biz oyunumuza başlayaq. Bəli, buyur, birinci sən seç. Öncə şəkillərin qeyd etdiyin kimi adları yazılıb. Gəl, qarışdıraq. Seçim. Buyur. Açmırıq hələ. Seçdim. Mən də seçdim. Qeyd edeyim ki, kofta üzərinə çəkəcəyimiz rəsmi biz müəyyən bir vaxt çərçivəsində eləyəcəyik. Misal üçün, 10 dəqiqə vaxtda. Yəni, bu 10 dəqiqə vaxt ərzində kim şəkli daha yaxşı oxşatsa, qalib həmin şəxs hesab olunur və uduzan şəxsi, yəni, cəzalar gözləyir. Həyəcanlı hissəyə gəldik, biz kağızımızı seçdik və oradan bir həyəcanlı fon, ürək döyüntüləri, açıram, ta-ta-ta-tam. Uy, bilirdim əməl. Ceri. Gördüyünüz bu şəkili Aygün çəkəcək. Aygün, indi isə sən bir fon ver. Acaba nə? Ballı arı! Arımız gəldi! Bir ədəd qayçı lazımdır. Bunu olduğu kimi kəsirik. Bu arada Ceydinin bir xahişi var. Kanalımıza abunə olmağı unutmayın. Eyni zamanda videomuzu əgər bəyənərsinizsə, paylaşmağı, şərh yazmağı və digər sosial şəbəkələrdən bizi izləməyi unutmursunuz. Keçdik şimdi. Biz artıq şəkillərimizi kəsdik, sizin üçün də rahat olsun deyə gördüyünüz kimi. İndi isə Aygün, öcə koftamızın alt hissəsinə, qəlib formasına qalın ya kardon ola bilər, taxtam ola bilər, bilməm, dəniniz altında nə varsa qoya bilərsiniz. Biz bu şəkildə artıq qoymuşuq və şəkilimizi üstünə qoyub çəkmək üçün daha rahat, daha asan da olsun deyə. Bəli. Beləliklə,
biz həyəcanla başlamaq istəyirik. Kənardan çox asan görsənə bilər, amma ki, parça üzərində şəkil çəkmək çox çətin dəstində. Kimisə başına qırılacaq o yumurta bu gün. Amma üçə sənə deyəm, bax, ikisi də var, belə sənə baxır. Hər şeyin çarəsi var. Oh, sənə nəsə tutuldurum. Alo, mən çəklişdəyəm. Ay gün, çəklişdəyəm. Hə, bir dəqiqədə, bir dəqiqə. Kənanı da buradadır, gözlə kənanı da verir. Biraz köçdür. Biraz topuşdur da, mən kimi çox yəndi, mən kimi almıram, bu kimi almıram. Mən kəkdim, bitirdim, qurmağını gözləyirəm və hələ könül xanım, könülümüz hələ çəkməkdədir. Vaxtımıza az qalır. Dadadadam. Yox, mənə yaxşı çıxıb. Tutdu. Yaxşı dözüm. Mən özüm bəyəndim. Yox, ey, ürək yoxsa vəriyim. Yox, mən qalibəm də, könül, mən qalibəm. Belə, əziz dostlar, biz artıq şəklimizi bitirdik. Nə yalan deyək, çox həyəcanlı ana yaxınlaşmışıq. Bəlkə şəklimizi ikimizə göstərək. Məncə göstərək. Amma yenə də cəmatın rəyini gözləyir. Bu çəkdiyimiz. Bu isə baları. İndi operator əmi. Zəhmət olmasa sən qərar. Əmi çətin vəziyyətdə qal. Zəhmət olmasa deyil. Düzünü. İkisi də yaxşı olmana yaxşıdır, amma... Ay, kim sən getdin? Çətin qərar. Yoxsa bu yəni oyundur. Burada məqsəd professional şəkil çəkmək deyil məqsədimiz. Bəli. Əylənməkdir və bizi izləyənlərə xoş nələrsə ötürməkdir. Ona görə yəni məncə sonuçda insanlar üçün çox maraqlıdır. Gözləliyim, gözləliyim. Gözlərinə təsir edir. Gözlərinə təsir edir. Hə. Mən necə başa düşdüm. Gözlə cavabı seçə bilərsən. Düz, biz bir çox xarici ölkələrdə rəsm sərgilərində qalib olmasaq da, ancaq öz əllərimizlə YouTube kanalında yarışmamızda qalib, könül qalib qızıdır. Başlayaq. Könül qalib qızı. Qalib qızı gedirəm də. Durdum. Bu qədər mi yani? Şəklimizi çəkdikdən sonra, Agün xanım uduzduqdan sonra biz nə cəza verəcəyimizin seçimini eləməliyik. Cəmi cümlədə iki vərəqimiz var. Buyur, Agil. Sənə hansı cəzanı verəcəyimi? Özəllərimdən. Mən seçim. Özəllərimdən yəni, öz qurumu qaldı mənə. Hədi. Sənə hansı cəza gələcək? Uy. Qarışdı. Kağızlarımızın özündən ürək döntüsü yaradıram. Orada laf yerinə düşdü. Son qərar. Həyəcan var. Çox. Ay, yumurta çıxmasın deyəcəm. Olar. Özüm açım. Tat, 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 tat. Oh my God. No. Yes. Mən isə bunu istəyirdim. Yo.
İndi isə əziz dostlar, mən gözlərimi bağlayaraq Aqün xanımı makyaj edəcəm. Bu gün bunun cəzası budur. Amma necə makyaj olunacağını isə siz dostlarınız belə deyim qərar verəcəksiniz. Ya Allah. Bismillah. Gözümə də baxın. Görürsən, mən stres çıxarar könüm. Aha, göz bağlı stres. Bu tarixdə ilkdir. İnanın, heç bir şey görmürəm və Aygün xanım. İndi mən Aygün əsrarəngiz bir makyaj eləyəcəm. Bu kremdir. Kremdir. Hə, məncə kremdir bu. Məncə krem var. Aha. Aygün, nəhətəsin? İndi isə tonalni vurma zamanı. Alnı. Lakin sənin mimikanı görmək çox istəyir. Güzgün edəcəm baxasın. İndi isə Aygün xanımın pomada vurma zamanı. Mən çalışacağım ki bu məncə bileskidir. Bu necə baxma? İndi isə tuş vuracam. Aha. Ha, tuş. Sən zəhmət olmasa kirpiklərini düzəl. Kuzum belə var. Yəni, sağ ol ki, könüm mənə burada çəkdi. Turumuz da hazırdır. Çox gözəl aldı. İndi isə rumiyana vurmamız lazım. Ay, qəşək. Mənə hələ bir vaxtı deyilən olmamışdı. Gözümə çəkdi. Gözün üst hissəsinə çəkmək lazımdır. Gözü biraz qabarıq göstərmək üçün, daha dolun göstərmək üçün. Çox bilirsən. Makin. Gözümə hələ çatmamışsan. Aygün xanım, gözü bağlı. Məncə hər adam bu işi eləyə bilməz. Sonunu bir dənə xal qoyub tamamlayırıq işi. Xal mütləqdir. Bu qaş qarandaş olmalıdır, çünki burasında hiss elədim ki, bu qaş qarandaş. Qaşım da lazımdır. Qaşım da bilməz. İnanın mənə. İnanın, heç gülə bilmirəm yəni. Şu an xal qoymalıyıq. Bu haqda heç güləcəyim yoxdur. Xal. Dodağın üst hissəsindən gözəl görsən. Məncə artıq, Aygün, sən tam hazırsan, toya, nişana, xınaya gedə bilərsən. Toyam olsa sənə müraciət edə bilərəm yəni. Mütləq. Təşəkkür edəyim və mən gözümü açmaq istəyirəm. Yəni, özüm də görmək istəyərəm çox. Pamatlarım çox güzəl. Əminəm ki, eləyəcəm, yəni, əminəm, çox əminəm. Bu qaşlarınız səni. Çox əminəm. Yəni, mən bir güzgədə baxsaydım. Bu nə ya? Aygün. Göz çıxdı, güzgü qırıldı.
İnanın küskü kırıldı. Benim gözelliğime dayanamadım verdi yani. Hayır. Yani şu an sesin içinde kalıyor yani. Tercüman şahsen özüm sen tercüman edin. Dişlerin de bu arada kırmızı pomada. Yani. Buyur, eminim ki sana çok güzel yaraştı. Teşekkür ederim. Çok eminim. Yani. Teşekkür ederim, teşekkür ederim. Ben inanırım ki siz de zövk aldınız. Bence sen de böyle çok güzel oldun. Bence sen de böyle çok güzel oldun. İndi ben gülmeyeceğim. İndi ben güleceğim. Çok sağ olun. Sağ olun. Abone olmayı unutmayın.